Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Ermənistan dünən gecə Qafan aeroportu istiqamətində atışmanın olduğunu iddia edir. Hətta bir qədər də irəli gedərək Azərbaycan hərbçilərinin aeroporta yaxınlaşdığı və atəş açdığını uydururlar. Rəsmi İrəvanın kütləvi dezinformasiya kampaniyası fonunda bu iddia o qədər də təəccüblü deyil. Lakin əsas diqqət çəkən məqam iddianın erməni başnazir Nikol Paşinyanın Qafan aeroportuna gəlişindən dərhal sonra irəli sürülməsidir. BMT Təhlükəsizlik Şurasında istədiyi nəticəni əldə edə bilməyən Ermənistanın sərhəd boyunca təxribatlar törədərək eskalasiyanı qızışdıracağı gözləntisi var. Çünki Qarabağ Azərbaycan ərazisi kimi tanındığı üçün bu məsələdə Bakıya qarşı təzyiq cəhdləri baş tutmur. Lakin Ermənistana və havadarları sərhəddə baş verə biləcək eskalasiyaya Azərbaycanı hücum edən tərəf kimi göstərmək və beynəlxalq təzyiqə nail olmaq imkanı olaraq baxırlar. Ermənistan Kəşfiyyat Diversiya Qrupunun Azərbaycan ərazisinə sızmaq cəhdi, son günlər sərhədin müxtəlif istiqamətlərində atəşkəsi pozmaları da buna hesablanıb. Qafan aeroportuna atəşin açılması iddiası da bu planın tərkib hissəsidir və bunu məhz Paşinyanın bu hava limanına enməsindən sonra tirajlamaqla beynəlxalq diqqəti cəlb etməyə çalışırlar. Bu iddia fonunda aydın olur ki, Paşinyanın Zəngəzura səfəri əslində sərhəddə yeni təxribatlara start verilməsi məqsədi daşıyır. Azərbaycan ordusunun hərbçisi özünü güllələyərək öldürüb. Bu barədə Axarazda Hərbi Prokurorluğun mətbuat xidmətinin rəhbəri, Hərbi Prokurorun böyük köməkçisi, Baş Ədliyyə Müşaviri Firad Əliyev məlumat verib. Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu, kiçik çavuş Asim Hamail oğlu Abbasovun odlu silahdan atəş açmaqla özünü öldürməsi barədə Ağdam Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Ağdam Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş, eləcə də izahatlar alınmış və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Ağdam Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır. Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu, kiçik çavuş Asim Hamail oğlu Abbasovun özünü öldürməsinin ilkin səbəbi məlum olub. Məlumata görə, hadisə ailə məişət zəminində baş verib. Ölüm faktının ordu və ya hərbi hissədə problemlə bağlı olmadığı bildirilir. Ermənistan Qafandakı aerodromu təmir edərək aeroport etdiyini və mülki aviareyslərin açılacağını bəyan edir. Görünən budur ki, bu kiçik aerodromdan hərbi məqsədlər üçün istifadə ediləcək Ermənistanın başnaziri Nikol Paşinyan İrəvandan Qafana yollanaraq ölkənin yeni infrastruktur layihəsi və böyük irəliləyiş kimi təqdim edilmiş aksiyada iştirak edib. Aksiya Qafandakı kiçik aerodromun tələsik təmir edilərək sünik aeroportuna çevrilməsi idi. O, Ermənistanın yeni mütərəqqi və modern avia şirkəti kimi reklam edilən Novair avia şirkətinə məxsus L410 Loop E20 təyyarəsi ilə Qafana uçub. 19 yerlik Çexiya istehsalı olan bu kiçik təyyarə Novair'in aviaparkında olan iki səma nəqliyyat vasitəsindən biridir və o birinin analoqudur. Avia şirkətə gəldikdə isə 2020-ci ilin oktyabrında təsis edilən ünvanı İrəvandakı Zvartnos hava limanı olan Novair Nikol Paşinyanın arvadı Anna Akopyana məxsusdur. Ermənistanın ərazi idarə etmə və infrastruktur naziri Gnel Sanoyananın müşayiəti ilə sünik aerodromunu dolaşan Nikol Paşinyan orada təcili müşavirə də keçirib. O, müşavirədə bəyan edib ki, yaxın vaxtlarda İrəvan-Qafan və Qafan-İrəvan aviareysləri başlanacaq. Qafana son səfəri zamanı yerli ermənilər tərəfindən hiddətlə qarşılanan və ünvanına tənqidlərlə yanaşı, təhqirlər və söyüşlər eşitməli olan Nikol Paşinyan bu dəfə təyyarədən istifadə etsə də, mühafizəçiləri 3 avtobus, habelə 6 off-roader tipli avtomobillərlə Qafana çatmışdılar. Nikol Paşinyan Qafanlılara yeni və çox böyük infrastruktur layihəsindən bəhs etməyə hazırlaşmasına rəğmən, növbəti dəfə təhqir olunmamaq üçün müşavirə keçirdiyi binanın uzaq perimetri boyunca mühafizə xətti qurulmuşdu.
Ermənistan Mülki Aviasiya Komitəsinin bu səfərlə bağlı yaydığı rəsmi bəyanatda deyilir ki, sən demə İrəvan Sınaq avia reisi ilə bağlı Azərbaycana əvvəlcədən məlumat verib. Təyyarə qafanda eniş və uçuş zamanı Azərbaycanın hava sərhədlərini pozmayıb, İrəvanın açıqlamasında deyilir. İlk baxışdan qəribə, ekstraordinar heç nə yoxdur. Qafan Ermənistan ərazisidir. Ermənistanın baş naziri də bu əraziyə istədiyi zaman istədiyi nəqliyyat vasitəsilə gələ bilər. Amma bütün bunlar yalnız zahirən rutin proses təsiri bağışlayır. Nikol Paşinyanın Qafana yollanması, oradakı aerodromun qısa zamanda ortadan aşağı keyfiyyətdə və çox ucuz materiallardan istifadə olunmaqla rekonstruksiya edilərək Sünik adlı aeroporta çevrilməsi adi iqtisadi olay deyil. Qafan şəhəri Ermənistanın Azərbaycanla şərti dövlət sərhədində yerləşir və beynəlxalq hüququn şərtlərinə görə sərhədyanı bölgə sayılır. Bu səbəbdən də ölkəmizin hələ də ermənilərlə delimitasiya və demarkasiya olunmamış sərhədinin yaxınlığına olan şəhərdəki aerodromun aeroport statusuna yüksəldilməsi, müntəzəm uçuşlara hazırlıqla bağlı Azərbaycanla mütləq şəkildə ilkin müzakirələr aparılmalı idi. Yenə də beynəlxalq hüququn tələblərinə görə Azərbaycanın razılığı olmadan Qafandakı aerodrom fəaliyyətini intensivləşdirə bilməz, çünki eniş və uçuş zamanı təyyarələrin ölkəmizin hava sərhədlərinə tam yaxın, hüdudlarımız boyunca hərəkəti qaçılmazdır. Xatırladaq ki, Azərbaycan ordusunun mövqeləri Qafandakı aerodromdan cəmi 60 metr kənarda yerləşir və aerodromun sağ tərəfindəki yüksəkliyin yamacında bayrağımız dalğalanır. Bundan başqa, həmin arealda hava şəraitinin pisləşdiyi, yaxud güclü küləkli hava olduğu zaman Qafan aerodromunda uçuş eniş edən təyyarələrin marşrutlarında dəyişikliklər qaçılmazdır. 44 günlük 2-ci Qarabağ müharibəsindən sonra işğaldan azad edilmiş ərazilərdə aeroportların inşası planlaşdırılanda rəsmi Bakı onları Ermənistanla şərti dövlət sərhədimizin yaxınlığında tikmək niyyətində olmadı. Tam əksinə, Zəngilan və Laçındakı aeroportlar uçuş eniş zamanı Ermənistanın hava sərhədlərinin pozulması ilə bağlı insidentlərin yaşanmaması üçün sərhəddən uzaqda tikildi. Qafandakı aerodrom yeni deyil, sabiq Sovetlər Birliyi zamanı da vardı. Amma Sovetlər zamanında Azərbaycanla Ermənistan müttəfiq respublikalardılar, aramızdakı sərhəd nominal və formal əhəmiyyətli idi, hər iki respublika Sovetlər Birliyinin vahid məkanındaydılar. İndisə Azərbaycanla Ermənistan müstəqil dövlətlərdir və məhz bu səbəbdən də Qafandakı aerodrom transsərhəd səciyyəlidir. Qafandakı aerodrom Beynəlxalq Mülki Aviasiya Təşkilatında və Beynəlxalq Hava Nəqliyyatı Assosiasiyasında müvafiq qeydiyyatdan keçərək indeksləşdirilmədiyi üçün uçuşlar absurd mənzərə yaradır. Belə ki, Nikol Paşinyanın İrəvandan Qafana yollandığı EK-4117 reisi beynəlxalq aviatəqib resurslarında Azərbaycanın Zəngilan şəhərindəki aeroporta edilmiş uçuş qismində qeydə alınıb. Səbəb sadədir, Sünikdən fərqli olaraq Zəngilan aeroportu beynəlxalq qanuni statusa malikdir. Nikol Paşinyan gələn həftədən etibarən İrəvan-Qafan və Qafan-İrəvan istiqamətində müntəzəm avia reislərin olacaqdığını bəyan edib. Onun uçmaq istəyi və Ermənistanın Karlson olmaq arzusu bəlkə də anlaşılandır, amma bu arzu deyil, hiləgər və məkirli niyyətdir. Qafandakı aerodromdan, çünki aeroport təsiri bağışlamayan kiçik tikilidir, ermənilərin sadəcə mülki regional avia reislər üçün yox, həm də Azərbaycanla həmsərhəd bölgəyə silah-sursat, şəxsi heyət və amunisiya daşımaq üçün istifadə edəcəkləri ehtimalı çox böyükdür. Halbuki Nikol Paşinyanın hakimiyyəti məsələni sivil, normal və beynəlxalq hüquqa uyğun qaydada həll edərək Qafandakı aerodromun aeroport qismində fəaliyyət göstərməsi üçün Azərbaycanla müvafiq danışıqlar aparmalı idi. Nəticədə Qafanda transsərhəd, iki tərəfli və ya Avro aeroport rejimli beynəlxalq aeroport statuslu Sünik ola bilərdi. Bir ölkənin ərazisində yerləşsə də qonşu dövlətlə birlikdə idarə olunan aeroportlarla bağlı presidentlər az deyil.